Bu videonun məqsədi iddiası başından və başqa adını çəkmək istəmədiyim orqanlarından böyük olan Mehriban Paşayevanın sözlü əsl mənasında taxtabaş, hamının anladığı ifadə ilə desək, tupoy olmasını sübut etmək üçün hazırlanıb. Bu barədə hazırladığımız birinci videoya baxmayanlar üçün qısa özət. Mehriban Paşayeva 1982-ci ildə tibb institutuna daxil olub, 1988-ci ildə oranı bitirib, özdə güya fərqlənmə diplomu ilə. Təhsil müddətində o ailə həyatı qurub, uşaq doğub. Burada qəribə olan nədir ki, sual? Odur ki, siz ikinci belə bir hal görə bilmərsiniz ki, adam tibb institutuna daxil olsun, ailə qursun, doğsun, təhsilini vaxtında həm də fərqlənmə diplomu ilə bitirsin. Yoxdur belə söhbət. Demək, bu adi fakt göstərir ki, Mehriban təhsil almayıb, diplom alıb. Necə, nə cür, bu barədə danışmağa belə dəyməz. İndi gələk başqa fakta. Mən iddia edirəm ki, bu adam adını belə yaza bilmir. Sübut. Prezidentin rəsmi saytında Mehriban tərcüməyə halına baxaq. Yazılır ki, o, 1982-ci ildə orta məktəbi qızıl medalla bitirərək tibb institutuna daxil olub. Lap yaxşı. İndi baxırıq Mehribanın öz rəsmi saytına. Burada isə yazılır ki, o məktəbi 82-ci ildə yox, 81-ci ildə bitirib. Bir yerdə 81, bir yerdə 82. Hansı düzdür, Allah bilir. Məncə heç biri. Çünki Mehriban orta məktəbi də oxumayıb, yola verib. Davam edək. Prezidentin rəsmi saytında yazılır ki, Mehriban Paşayeva 1988-ci ildən 1992-ci ilə qədər Moskvada Elmi Təhqiqatlar Göz Xəstəliklər İnstitutunda işləmişdir. Mehribanın öz saytında isə yazılır ki, o, 90-cı ildən 1995-ci ilə dək həmin yerdə işləyib. İşə başlama tarixində 2, işdən ayrılma tarixində isə 3 il fərq. Görəsən, hansı düzdür? Allah bilir. Məncə heç biri. Çünki Mehriban biz tanıyan Mehribandırsa, o iş nədir bilməz. Onunki pişik quyruğu ilə oynayan kimi, saçı başı ilə oynamaqdır. Tam rəsmi sənədlərə dayanaraq sizə təqdim etdiyim faktlar Mehribanın tupoy olduğunu iki qat sübut edir. Birincisi, o düzəməlli tərcüməyə hal yaza bilmir. Buna siz də şahid oldunuz. İkincisi, kimsə onun üçün bunlar yazır, amma o qədər tupoydur ki, iki tərcüməyə hal arasında göz çıxaran fərqlərin ziddiyyətini tuta bilmir. Bütün bunlar bizə deməyə əsas verir ki, birinci vitse-prezident taxtabaşdır. Yenə də razı olmadınızsa eybi yoxdur. Növbəti videonu gözləyin. Gələn dəfə sizə elə yerdən fakt gətirəcəm ki, onu da inkar etsəniz, kanalımı bağlayıb gedəcəm Mehriban Livaya şeir yazmağa. Məhəmməd Mirzəli, Made in Azərbaycan.